Rusiya lideri Vladimir Putin'in ölkədə keçiriləcək prezident seçkilərindən 31 martdan sonra Türkiyəyə səfəri gözlənilir. Bu barədə Türkiyə prezidenti Recep Tayyip Erdoğan danışıb. Biz hər iki Qaradəniz qonşumuzla dialogumuzu davam etdiririk. Seçkilərdən sonra Rusiya prezidenti Vladimir Putin'i qəbul edəcək, deyə o bildirib. Qeyd edək ki, ötən ayın sonunda Putin Erdoğanla telefon danışığı aparıb. Danışıq zamanı Rusiya lideri Türkiyəyə səfərini çox gecikdirməyəcəyini açıqlayıb.